Real Təhlil və İnformasiya Mərkəzində Mişrayın vaxtı başlayır. Salam. Söz olaraq həmişə, öz olaraq bir sıra hallarda xatırladığımız ləyaqəti sizinlə danışacaq. Bu həftə heykəltaraşlığımızın əfsanəsi Tokay Məmmədovu istər milli, istərsə də rus dili teatrımızın böyük adamı Fuad Poladovu dəfn elədik. Tokay Məmmədovu 90, Fuad Poladov 69 yaşında. Hər iki sənətkarın fəaliyyəti həm sovet, həm müstəqillik dövrünə həyat edirdi. Tokay Məmmədovun müəllifi olduğu 11-ci Qızıl Ordu və Məşədi Əzizbəyov abidələri onun ən uğurlu işlərindən sayılsa da, gözünün qabağında demontaj edilmişdi və o bu hadisəni bizə bəlkə də qəribə gələ bilər, amma ağır insan itkisi də qəbulləmişdi. İdeologiyanı bir yana qoysaq, doğrudan da hər iki abidə əsl şedevr idi. Böyük heykəltaraş dövrünün və ölkəsinin ən ali mükafatına layiq görülən hər iki əsəri ilə bir zamanlar açıq-açıqar uca səslə, sonradan isə gizli-gizli pıçıltı ilə fəxr edirdi. Tokay Məmmədov əsərlərinin bir qismi özü də demək olar ki, ən yaxşıları yığışdırılandan sonra ləyaqətlə susmağa başladı. Demək olar ki, media və mətbuata sükut aclığı elan elədi. Onu danışmağa vadar edə bilmədik, heç birimiz. Tokay Məmmədov ömrünün son illərini özünü özünə qoyduğu möhtəşəm heykəl kimi yaşadı və getdi. Görəsən, onun heykəlini kim yaradacaq? Yaradacaq və tam əminliklə ümid eləyəcək ki, Tokay Məmmədov onun əl işindən razı qalardı. Bilirsiniz, mən Azərbaycanın dünyada tanınmasını çox arzuluyur və bunun üçün əlimizdən gələn hər şeyin edilməsinin etməyimizin tərəfdarıyam. Qoy xanəndələrimiz də, idmançılarımız da, aşbazlarımız da planet məşhurları olsun. Amma Tokay Məmmədovun, onun davamçılarının, yəni xüsusilə heykəltaraşlarımızın tanınmasında mən bir ayrı məna görürəm. Müsəlman aləmini dünya heykəlləri ilə tarix yaradan Tokay Məmmədovla tanımalıdır. Heykəlləri, abidələri darmadağın edən, tarixdən silin və bununla da tarixi silən cahil işidlə yox. Bu baxımdan Tokay Məmmədov Azərbaycanın müsəlman aləmini 100 illər sonraya daşıyan nadir duha sahibidir. Əsərlərindən böyük bir qrupu bir gün içində buldozer ağzına verilsə də, ekskvator bıçağının ağrısını öz əlində, boynunda, boğazında, başında, ayağında hiss eləsə də, dişlərini dişlərinə sıxaraq dəyanət, dözüm nümayiş etdirən Tokay. Ləyaqətə abidə Tokay Məmmədov. Biz onu belə xatırlayacağıq. Gələcəyin yuxarı başında oturub, keçmişin və bugünün adamlarına böyük-böyük gülümsəyən Tokay Məmmədov. Yaşasın işidlərə, ideologiyalara, vandalizmə, cəhalətə, laqeydliyə meydan oxuyan əbədi Tokay Məmmədov. Ləyaqətin Fuad Poladov tərkibi. Fuad müəllimdən danışanda ağlıma gələn ilk fikir bu olur. Bilmirəm niyə. Amma Fuad Poladovun beynimdə təəssürat startı Hamlet Xanızadə, Həsən Məmmədov, Şahmar Ələkbərov, Həsən Turabov, Səməndər Rızayev və bir çox başqaları kimi rolları ilə baş vermir. Gözümün qabağına onun iradı, iradəsi, bəlkə də yaxşı mənada hikkəsi gəlir. Hərdə mən elə gəlir ki, Fuad Poladov nə vaxtsa olduqca kiçik, xırda bir səbəbdən əsəbləşib, sonra özünü qızışdırıb, lap axırda isə üstündən bu qədər keçib, daha geriyə qayıtmaq çətindir deyə dönmək, daşı ətəyindən tökmək istəməyib. Bəzən də fikirləşirəm ki, yox, Fuad müəllim bir sıra rollar oynayıb, çox yaxşı oynayıb, amma birdən görüb ki, bu obrazlar onun yaratmaq istədikləri deyil. Əsəbləşib, sonra oynamaq istədiyi rolları hələ yazılmadığını görüb, biraz əsəbləşib, lap sonra isə başa düşüb ki, onun oynamalı olduğu möhtəşəm rolları heç kim və heç vaxt yazmayacaq. Lap hirslənib və bütün bu əsəb hirs qəzəb vulkanında da özünü yandırıb. Öz obrazını, arzuladığı obrazı yaradıb. Sənəti ilə yox, ömrü və ölümü ilə. Fuad Poladov, Fuad Poladovu oynayıb və səhnədən gedib. Fuad Poladov öz rejissorundan kiçik ola biləcək qədər mütəhərrik ola bilmədi. O rejissora əmr elədi. Onu əmrlə işlədən, tapşırıq yerinə yetirməyə məcbur edən böyük rejissor olmadı. Ömrü boyunu gözlədi. Bəlkə də heç gözləmədi də. Məncə nə Qaynandakı Ayaz, nə Mahmud Ağlarda qaldı da Çeçin, nə yavaş-yavaş milli dəyərimizə çevrilən qanuni oğru xan onun ölçüsü idi. Hətta bunin də bunin deyildi, Fuad Poladov idi. Bir sözlə mənə görə Fuad Poladov dünyadan Shakespeare adına layiq gedən ilahi aktyorlardan biri oldu. Həyat səhnədir, insanlar aktyor. Fuad sadəcə getdi. Bəzi məqamlarda onun da Tokay Məmmədova bənzəri var. Məsələ, mən düşünürəm ki, Tokay üçün möhtəşəm 11-ci Qızıl Ordu kompleksini yaratmaq nə idisə, Fuad Poladov üçün də Atayevlər ailəsində Ziyad Şahsuvar yaratmaq oydu. Elə hər kəsərin meydana çıxması da eyni ağırlıqda yük idi. Fuad Poladovla Tokay Məmmədovu bir-birinə bənzədən bir keyfiyyətdə var idi. Hər ikisi özünə məxsusçasına gedirdi, amma bir fərqlə. Tokay Məmmədov pıçıltı ilə yaşayır, Fuad Poladov pıçıltı ilə ölürdü. İndi hər ikisi yoxdur, amma bugün onların özlərindən sonra saxladığı, bədxahlarının belə etiraf elədiyi bir miras var. Ləyaqət. Qəribə mirasdır bu. Onu başqasının ələ keçirməsi mümkün deyil.
Onu başqası ələ keçirən kimi həmin o ləyaqət yox olur. Yerinə qaytaranda yenidən olur ləyaqət. Ləyaqət mövzusunu Avropa Şurası Parlament Assambleyası və Azərbaycana təzyiqlərlə davam elətdirirəm. Burada biz həm fərdi, həm də milli ləyaqət hissi barədə danışacağıq. Azərbaycan nümayəndə heyəti Aşbanın qərəzli açıq əleyhdar yanaşmasına məruz qaldı. Ölkə haqqında hazırlanmış hesabat heç bir ciddi fakta söykənməyən, daha çox məlumatsız, bir ovuc avam və acıqlını qıcıqlandırmağı nəzərdə tutan, neftin pulundan niyə mənə vermirlər kimi primitiv düşüncə daşıyıcılarının menyusuna hesablanmış sənətçiyəzdən başqa bir şey deyildi. Məhz belə həvəskar kağız quzlara görə Avropa Şurasının qəbul etdiyi qərarlar əksər hallarda formal xarakter daşıyır. Ona görə də mən keçən dəfə dediyim bir fikri təkrar eləməyə lazım bilirəm. Aşbanın Azərbaycanla bağlı qəbul etdiyi sənəd boş şeydir. Bunu mən demirəm. Sənədin icra mexanizmi və əhəmiyyəti barədə hər bir kəs elə Aşbanın özünə sorğu göndərə bilər və bu dırnaqarası mötəbər qurumdan alacağınız cavabdan hasil olunan qənaət elə boş şey olacaq. Bu barədə çox danışmaq istəmirəm. Amma nə yaxşı ki, bu qurum öz fəaliyyəti ilə qərarlarını güçsüz və etibarsız səviyyəyə salıb və bu sıradan son qərar da Azərbaycan üçün necə deyərlər, heç bir həyati təhlükə törətmir. Yoxsa doğrudan ciddi problemlərimiz olardı. Çünki Aşbadakı nümayəndə heyətimizin rəhbəri, hörmətli Səməd Seyidovun müdafiə doktrinası ilə uzaq getmək mümkün deyil. Bu müdafiə konsepsiyası Səməd müəllimin çıxışı barədə şəxsən onunla söhbət eləmək istəyirdim. Təəssüf ki, hörmətli millət vəkilimiz nə telefon zənglərimə, nə də mesajlarıma cavab verdi. Baxmayaraq ki, mesajlarımda bu müsahibənin səbəbləri barədə aydın şəkildə yazmışdım. Ola bilsin ki, Səməd müəllim mənim ötən həftə verdiyim bu replikadan inciyib. Amma indi mənə maraqlı görünən, bəli ki, cavab tapmadığım suallar barədə danışmaq istəyirəm. Məsələn, Aşbadolu nümayəndələrimizin bir-iki saçı uzun Suray xanım qarşısında özünü biraz ehtiyatlı və ya qismən ürkə yaparması mənə çatmadı. Mən düşünürdüm ki, Azərbaycanın konkret olaraq düşmənləri ilə bir ideoloji barikadanı paylaşan Orduxan, Tural kimi əl-ayaq və dümbül yığını dərhal Azərbaycan xalqı adından rəmzi tüpürcəyə qonaq ediləcək. Dövlətimizi, xalqımızı biabır etdiklərinə, xalqımızın imicinə özünə məxsus zirzibil yapışdırdıqlarına görə. Amma o adamcıqların qarşısında, bağışlayın məni səhv eləsəm, amma mənə elə gəldi ki, bizimkilərdə bir özünə bəraət qazandırmaq cəhdi var. Təki səhv eləyim. Siqaretin təcili söndürüb, ərazini tərk eləyən millət vəkillərimiz məncə qarşı tərəfə onların layiq olmadığı hörməti göstərdi. Gərək ki, Səməd Seyidov idi. Unitaz adamlardan birindən soruşdu ki, mən sizin haqqınızda nəsə demişəm. Axı bu Evrounitazların davamları özlərini o kivar batırıblar ki, sizə yanaşanda rəmzi olaraq burnunuzu tutub keçə bilərdi, Zay Səməd müəllim. Biraz kreativ olun. Hər dəfə cavab verməyə lazım deyil. Məsələn, sadəcə tüpürüb keçmək də olar. Amma mən Səməd Seyidovun yerinə olsaydım, bu replikadan inciməzdim. Əksinə, intervyu verər, mənə ünvanlanan suallara cavab verərdim. Çünki Səməd Seyidovun məməlilər sinfi, Orduxan kimilər tipi, Tural kimilər fəsiləsi ilə apardığı dialoq doğrudan çox uğursuz idi və bir daha təkrar edirəm ki, burada o özünə bəraət qazandırmaq istəyənin aciz birinə bənziyirdi. Gəlin həmin fraqmenti bir də xatırlayaq. Məndən müraciət eləmə. Siz, mən sizə bir sual verim, bəli. Mən sizə bir sual verim, bəli. Sizlə bağlı hansısa fikir söyləməmişəm. Parlamentdə amma biz məhkəmədə danışdıq. Danışmışam mən. Bu fraqmentə baxandan sonra bir daha öz fikrimdə qalıram ki, Səməd Seyidov burada özünü belə aparmamalı idi. Ona görə ki, Səməd müəllim Avropa Şurasında da elə burada da, yəni bu zalda, vestibüldə də özünü valisini yox, bizi və dövlətimizi təmsil edir. Təhqirə məruz qalan da Azərbaycan dövləti. Onun ayrı-ayrı şəxsləri, hətta rəmzləridir. Necə yəni? Mən bir şey demişəm sizin haqqınızda. Bəs Azərbaycan haqqında deyilən, onu aşağılayan təhqirlər, hədyanlar, üfunət yayan fikirlər həm də Səməd Seyidov haqqında deyil. Bu nə məntiq və ya antiməntiqdir belə? Əslində, Səməd müəllimin zalın içindəki çıxışında da mənim adımı korrupsiyada hallandırıblar. Mən bu şurada təmsil olunmaq istəmirəm deyə küskün pozu alması, mən səndən küstərəcik deməsi, deyəsən, problemin miqyasını tam təsəvvür edə bilməməkdən irəli gəlirdi. Bu bir tıq-tıq xanım nağılı deyil axı. Axı, Səməd müəllim Azərbaycanı təmsil edir. Deməli, o Azərbaycana da müdafiə eləməlidir. Düz əvvəl elə başa düşdüm ki, Səməd müəllim bunu bir janr olaraq seçib. Yəni, mən dedikdə o da bizim kimi Azərbaycanı nəzərdə tutur. Amma əsəbləşmiş vəkilimizin zaldan kənardakı davranışını görəndən sonra anladım ki, yox. Səməd müəllim elə özü deyəndə özünü deyir, özü nəzərdə tutur. Burada, misal üçün, həmən bu korrupsiya məsələsindən bağlı biz burada məsələ var. Hı-hı. 43-cü bənddə yazılıb ki, mənim bir nümayəndə heyətinin, belə deyək, rəhbəri kimi heç bir aidiyyəti yoxdur.
Yəni bunu mən yazmamışam. Bunu həmin o korrupsiya komitəsi yazdı. Ancaq Azərbaycanın aidiyyətimiz var. Biz başqa nə olduq? Səbriniz olsun da. Ancaq yenə də bax bura daxil edir. Düzdür. İndi mən bunlardan soruşum ki, qardaş siz insafınız var sizin yoxsa yox? Burada fərdi müdafiə fəndi var. Bu isə inciməyin, əsl liberallıqdır. Hətta laqeydliyə qanı çəkən liberallıq. Bu, hansısa siyasət cüvəllağlarının qarşısından acil şəkildə geri çəkilməkdir. Öz əlində kifayət qədər resurs olmasına baxmayaraq. Azərbaycanı müdafiə eləmək üçün uzun-uzadı düşünmək, əsas argumenti axtarmağa ehtiyac yoxdur. Dağılan, xarabazara çevrilən, hər gün ya inqilablardan, ya xarici müdaxilələrdən silkələnən, müvazinətini itirən müsəlman ölkələrə fonunda Azərbaycan xoşbəxtliyini görməmək, göstərməyi bacarmamaq bədbəxtlikdir. Bir-iki sadə faktla Orduxan, Tural kimi tırtılları, siyasət piyadalarını doğulduqlarına peşman eləmək olar. Ziyalı formasının ayıb olar. Yaxşı deyil deyə bir qalstuk kostyum həyası formatına girmək yaramaz. Bu, savaşdır. Bu, mücadilədir. Azərbaycan müstəqil dövlət kimi hər dəqiqə müharibə aparır. Səngər yalnız təmas xəttində deyil. Orduxan və Tural kimi tək hüceyrəlilərlə də vuruşmaq lazımdır. Səməd Seyidov isə Strasburqa pafoslu çıxışlarla ağız-burun jestikulyasiyası etmək üçün yollamayıblar. Bu bir dava izamiyyətidir. Davada isə vuruşmaq lazımdır. Daha üst başın batar deyə üstünü və başını qorumaq barədə düşünmək yox. Aşba kimi qurumlar, onun pəncərəsini özünü çırpan maşqaralarla mübarizə də Azərbaycana bir məşq, trening, təlim kimi lazımdır. Ayıq sayıqlığı itirməmək vərdişi tərbiyə eləmək üçün, formada olmaq üçün. Yoxsa şükür Allaha, dövlət öz cari həyatını yaşayır, Birləşmiş Ştatlar və ya Almaniya kimi ölkələrlə Azərbaycanı müqayisə edib tənqid edənlərin cavabı da elə bu tənqidin özündədir. Müstəqliyini, yaşı 27 olan Azərbaycanı 242 ilin azad və müstəqil Birləşmiş Ştatları, 147 yaşlı Almaniya dövləti ilə müqayisə olunuruq. 242 yaşımız olanda danışarlar. Azərbaycan bu il növbəti dəfə prezident seçdi. Öz 242 və ya 147-ci ilimizə daha bir 7 il yaxınlaşmağa start verdik. Bir millətin ikinci dövləti də prezident seçkilərinə hazırlaşır. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın əsas rəqibi Xalq Cümhuriyyət Partiyasından olan Mühərrəm İncə olacaq. Bu adamın siyasi bioqrafiyası onu lokal, hövzə siyasətçiliyinin uzağa daşımır. Şairanə, populist bir qayda olaraq bir-birini vuran ziddiyyəti fikirlər müəllifi kimi daha çox tanınan Mühərrəm İncənin seçkilər buraxılması əslində Ərdoğanın qələbə şanslarını artırır. Hətta bir sıra analitik dairələrdə hesab edirlər ki, Ərdoğanın qələbəsinə ən yaxşı yardımı Qılıncdaroğlu Mühərrəm İncə ilə eləyib. Nurani simaya malik olmayan, gülümsəyəndə də qaşqabağı açılmayan Mühərrəm İncəyə mənim bir azərbaycanlı olaraq həm də ona görə rəğbətim yoxdur ki, onun oxuduğu kitablar və baxdığı filmlərlə zövq şəriki deyiləm. Türkiyədə bugün onun hansısa uğur qazanacağına inanmayanlarla bir düşərgə deyəm. Mühərrəm İncə məncə seçkilərə uduzmağa gedir və ya göndərilir. Necə deyərlər? Mühərrəm İncə bir yoldadır, amma qısa. Azərbaycanda isə seçki apavası artıq öz yerini indi adi vətəndaş-dövlət münasibətlərinin hökm sürdüyü növbəti gündəmə dəyişib. İlham Əliyev prezident seçiləndən sonra ölkə daxili ilk səfərini Azərbaycanın şimalına elədi. Xızı və Altağac qəsəbəsində içməli suyun verilməsi, Azərxalçanın Xaçmaz filialının açılması ilə yadda qalan bu səfər həm də dövlət başçısının elan elədiyi əsas siyasi kursun fəlsəfəsini açdı. Məsələn, xalçaçılıq fabriki yalnız yeni iş yerlərinin açılması tək maraq doğurmamalıdır. Eyni zamanda İlham Əliyevin belə bir tələbi də qırmızı xətt kimi ortadadır ki, burada istifadə edilən xammal istisnasız yerli məhsul olmalıdır. Bu isə xalçaçılığın bir istehsal sahəsi olaraq həm də lokomotiv funksiyasına malik olması deməkdir. Xalça üçün lazım olan xammalın istehsalına cəlb olunan digər sahələr də işləməli və deməli pul qazanmalı, qazandırmalıdır. Yəni özümüzü elə aparmalıyıq ki, sanki neft yoxdur. Yeni iqtisadi anlayışının daha bir şəkli budur. Dövlət başçısının qlobal istiləşmə dövründə xüsusi diqqətə saxladığı içməli su və ümumiyyətlə su problemi də fundamental mahiyyət daşıyır. Qızı rayonunda çox əlamətdar bir gündür. Qızı şəhərində içməli suyun verilməsini biz qeyd edirik. Bu gözəl hadisə münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Eyni zamanda Altağac qəsəbəsinin su problemi də həll olunub. Çox gözəl layihələrdir. Və bu layihələr bir də onu göstərir ki, bizim sosial siyasətimiz gözəl nəticələr verir və sosial yönümlü addımlar ondan sonra da atılacaqdır. Xızı şəhərində içməli su problemi həmişə insanları narahat edirdi. Artıq bu məsələ öz həlli tapıbdır.
və Xızıda İsmaili su layihəsinin başa çatması ilə biz demək olar ki, şimal zonasının bütün şəhərlərinin içməli su problemini həll etmiş oluruq. Əvvəlki dövrlərdə Qusar, Quba, Şabran, Siyazən, bugün Xaçmaz şəhərinin içməli su layihəsinin açılışını biz qeyd etdik. Yəni, şimal zonasının içməli su ilə bağlı olan problemləri, şəhərlərin problemləri öz həllini tapıbdır. Bu gözəl hadisə münasibəti ilə bir də sizi təbrik etmək istəyirəm. Ümumiyyətcə, bildirmək istəyirəm ki, bütün sosial layihələr ölkəmizdə uğurla icra edilir. Heç bir sosial layihədə heç bir yubanma yoxdur. Hətta bizim üçün o qədər də asan olmayan əvvəlki illərdə, böhranlı illərdə sosial layihələr tam miqyasda icra edilmişdir. Xızıda da həmçinin, burada əvvəlki mənim gəlişimdə Mərkəzi Rayon Həstəxanası açılmışdır. Gözəl, müasir binadır. Ona yaxın məktəb tikilmişdir. Digər infrastrukturla bağlı olan layihələr icra edilir. Qazlaşma 90%-dən çoxdur. Artıq demək olar ki, bütün yaşayış məntəqələri qazla təmin olunub. Əminəm ki, gələcək dövrdə qazlaşma Xızıda 100% çata bilər. Elektrik enerjisi ilə heç bir problem yoxdur. Əksinə, indi Xızı rayonu bizim ümumi enerji sistemimizi böyük həcmdə elektrik enerjisi ilə təmin edəcək. Yeni yaşma külək stansiyalar parkı artıq fəaliyyətə başlayır. Yoldan keçəndə də bunu görmək mümkündür. Kənd yolları salınır, bugün bir yolun açılışını qeyd edəcək. Mənə verilən məlumata görə kənd yollarının 50% yenidən qurulub və ya əsaslı təmir olunub. Bir sözlə, Xızı rayonunun sosial-iqtisadi inkişafı uğurlu gedir. Ümid edirəm ki, gələcək illərdə kənd təsərrüfatı sürətlə inkişaf edəcək. Çünki Taxta Körpü su anbarının tikintisi və Samur-Abşeron suvarma sisteminin yenidən qurulması nəticəsində bütövlükdə bu bölgədə 30 min hektar su ilə təmin ediləcəkdir. Onların 12 min hektarı Xızı rayonunun payına düşür. 9 min hektar yeni suvarılan sahələr olacaqdır. 3 min hektar isə su verilmiş, ancaq kifayət qədər olmamış sahələrdir. Və son məlumata görə bu 9 min hektar yeni suvarılan torpaqlardan 3 min hektarı artıq suvarma suyu ilə təmin edilib. Və əlbəttə ki, biz gözləyirik ki, Xızı rayonunda kənd təsərrüfatı sürətlə inkişaf etsin, həm məhsuldarlıq artacaq. İndi yolla gələndə gördüm ki, müasir suvarma sistemləri də qoyulur pivot suvarması ilə sahələr suvarılır və həm məhsuldarlıq artacaq, həm də ki, yeni sahələrin dövriyə cəlb edilməsi nəticəsində yeni iş yerləri yaradılacaq. Buna görə mən Xızı rayonunun gələcək inkişafını çox müsbət görürəm, böyük nikbinliklə baxıram. Rayonun inkişafı üçün bütün lazımı tədbirlər görülüb. Yollar, elektrik enerjisi, qaz xətləri, indi içməli su, xəstəxana. İndi bildiyiniz kimi ölkəmizdə bir neçə ildir ki, kütləvi müayinədən keçmə kampaniyası aparılır. Hər il 5 milyondan çox insan dövlət hesabına müayinədən keçir və elə gözəl xəstəxanalarda bunu etmək mümkün olur. Ölkəmizin ümumi sosial-iqtisadi inkişafı da çox müsbətdir. 3 ayın göstəriciləri bizi çox sevindirir. İndi bir neçə gündən sonra 4 ayın yekunları da veriləcək. Əminəm ki, biz dinamikanı nəinki saxlayacaq, həm də artıracaq. Ölkə qarşısında duran bütün vəzifələr uğurla icra edilir. Sosial məsələlərin həllinə gəldikdə bugünə qədər bir çox sosial yönümlü layihələr həyata keçirilibdir. Bu layihələr davam etdiriləcək. Eyni zamanda bütün sosial sahədə tam şəffaflıq yaradılmalıdır. Bu, yeni dövrün tələbidir.
Əvvəlki dövrlərdə də mən bu vəzifəni qoymuşam və bugün bir daha çox ciddi tapşırıq verirəm ki, sosial sahədə maksimum şəffaflıq təmin edilməlidir. Əminəm ki, ediləcək və sosial ədalət tam bərqərar olmalıdır. Azərbaycan dövləti möhkəm əsaslar üzərində qurulub. Biz bazar iqtisadiyyatı prinsipləri əsasında iqtisadiyyatımızı inkişaf etdiririk. Ancaq bununla bərabər sosial məsələlərin həllinə çox böyük diqqət göstəririk. Və bunun nəticəsində ölkəmiz uğurla inkişaf edir. Bunun nəticəsində ölkəmizdə sabitlik, əminamanlıq hökm sürür. Xalq iqtidar birliyi gündən-günə möhkəmlənir və bugün Azərbaycan inkişaf, sabitlik, xalq iqtidar birliyi baxımından dünya miqyasında nümunəvi ölkəyə çevrilibdir. İndi dünyada, bölgədə, qonşuluqda baş verən hadisələri izləyərkən bir də görürük ki, sosial sahədə pozuntular, bu sahəyə diqqətin göstərilməməsi və xoşa gəlməz halların kütləvi xarakter alması böyük çətinliklərə, problemlərə, toqquşmalara gətirib çıxarır. Bizim siyasətimiz həmişə bir mənalı olub. Güclü dövlət və güclü iqtisadiyyat və sosial rifah. Bu prinsiplərin vəhdəti bugün Azərbaycanı dünyada seçilmiş ölkələrin sırasına daxil edibdir və bunun nəticəsində biz uğurla inkişaf edirik və Azərbaycanda bugün ictimai-siyasi proseslər müsbət istiqamətdə gedir, iqtisadi inkişaf tam təmin edilir və bir çox sosial layihələr icra edilir. Vəzifə isə çox sadədir. Onu biz bir neçə il əvvəl qarşımıza qoymuşuq ki, bir dənə də olsun insanları narahat edən problem qalmasın. Məktəb tikintisi, həstəxanaların tikintisi, sosial obyektlərin tikintisi, insanların maddi vəziyyətinin yaxşılaşdırılması və infrastrukturla bağlı olan layihələr. Hər bir yerdə, hər bir rayonda və hər bir kənddə bu məsələlərə xüsusi diqqət göstərilir. Və əldə edilmiş nəticələr və bu ilin gözəl göstəriciləri tam demək əsas verir ki, biz bu düzgün yolla gedəcəyik və bugünə qədər həllini tapmayan məsələlər də yaxın gələcəkdə öz həllini tapacaq. Gözəl hadisə münasibəti ilə bir daha sizi ürəkdən təbrik edirəm. Prezidentin Xızı və Altağac səfərindən sonra Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədri Qorxmaz Hüseynovla görüşdük. Söhbətimiz boyu çalışdıq ki, həm planetin üzləşdiyi böyük quraqlıq vaxtında Azərbaycan suyunun həm kəmiyyəti, yəni miqdarı, həm də keyfiyyətini əhatə eləyək. Bir zamanlar su içmək kimi asan hesab edilən məsələlərə baxış bucağımızı bir yer kürəsi sakini tək dəyişməliyik. İndi belə düşünmək lazımdır. Su içmək kimi çətin. Qorxmaz müəllim, bir neçə gün əvvəl Prezident İlham Əliyevin iştirakı ilə Xaçmaz və Xızıda su layihələrinin açılışı oldu və orada belə bir fikir səsləndi ki, ölkənin şimal bölgəsində su və kanalizasiya sistemləri ilə bağlı bütün inşaat işləri başa çatdı. Bəs bütün ölkə üzrə vəziyyətli yerdədir. Nişan müəllim, siz qeyd etdiyiniz kimi, may ayının 4-də Xaçmaz şəhərində, Xızı şəhərində və Altağac qəsəbəsində su kanalizasiya layihələrinin başa çatması ilə bağlı tədbir keçirildi, açılış mərasimi oldu və cənab prezident bu tədbirdə iştirak elədi. Bəli, şimal bölgəsində artıq 6 rayonda su və kanalizasiya layihələri tamamilə başa çatmışdır. Yalnız burada bizim su təmizləyici, tullantı su təmizləyici qurğularının tikintisi nəzərdə tutulur ki, artıq bunların tender prosedurları başa çatma qərəfəsindədir və yaxın aylarda burada artıq tikinti işlərinə başlanılacaqdır. Ümumiyyətlə, regionlarla bağlı biz danışsaq, Respublikanın regionlarında 50 şəhərdə işlər başlayıbdır. Son illər ərzində tikinti işlərinə, su kanalizasiya sektorunda işlərə başlayıbdır və
Bunlardan artıq 25-ində işlər tamamilə başa çatıb. Su kanalizasiya şəbəkələrinin ikincisi tamamilə başa çatıb. Əlavə 10 şəhərdə isə yalnız su şəbəkələrinin ikincisi tam başa çatıb. Həmin şəhərlərdə kanalizasiya sistemlərinin tikintisi davam edir. Və bu il biz Xızı Xaçmazdan sonra əlavə 5 şəhərdə su kanalizasiya layihələrini başa çatdıracaq. Eyni zamanda Astara şəhərində su layihəsini başa çatdırıb, sonra orada da kanalizasiya sistemlərinin tikintisini davam etdirəcəyik. Ümumiyyətlə, regionlarda qeyd etdiyim kimi, bütün regionlarda, rayon mərkəzlərində bu layihələr icra olunur. Paralel olaraq tullantı su təmizləyici qurğuların tikintisinə başlanılıb. Mən bir şey burada qeyd etmək istəyərdim ki, Sovetlər dönəmində regionlarda cəmisi 6 regionda, 6 rayonda tullantı su təmizləyici qurğu inşa edilmişdi ki, bunlar da yalnız mexaniki qurğular idi. Yəni, yalnız mexaniki üsulla təmizlənirdi. Lakin hal-hazırda bütün layihələr çərçivəsində bioloji su təmizləyici qurğuların tikintisi nəzərdə tutulub. Artıq 11 şəhərdə bu layihələr başa çatıb, 10 şəhərdə işlər davam etdirilir, 7 şəhərdə isə bu il bu layihələrin başlanması nəzərdə tutulub. Sir deyil ki, son vaxtlar quraqlıq müşahidə olunur. Yəni, elə bu qışın da hədən artıq az yağıntılı olması ondan xəbər verdi ki, bizi yenə də qızmar bir mövsüm gözləyir. Təbii ki, bulaq və artezyanların qurulması da sizin gördüyünüz işlərin içərisində çox böyük bir yeri tutur. Bu sahədə vəziyyət necədir? Artıq ən ucqar kəndlərə də gedib çıxmışıq, yoxsa elə rayon mərkəzləri ilə? Mətbuatdan oxuyuram oradan-buradan. Bununla bağlı deyim, məsələ belədir. Bu, çox doğru buyurduğunuz, bugün tək Respublikamızda deyil, dünyada qlobal iqlim dəyişikliyi ilə bağlı su qıtlığı müşahidə olunur. Bir çox bölgələrdə hətta kəskin su qıtlığı yaşanır. Biz ona görə də bu regionlarda layihələrə başlayarkən ilk öncə su mənbələrini müəyyənləşdirdik və su mənbələri tədqiq edilərkən burada həm suyun keyfiyyəti, həm suyun həcmi, həm də dayanıqlığı, yəni nə qədər bu su etibarlı mənbədir. Bunlar hamısı nəzərə alınıbdır, amma baxmayaraq kəskin dəyişmələr zamanı müəyyən ərazilərdə biz su qıtlığını müşahidə etmişik və elə buna görə də Cənab Prezidentin xüsusi tapşırığı ilə bu ünvanlar, bu cür riskli ərazilər dəqiq təhlil olunub və təkliflər verilmişdir. Cənab Prezidentin sərəncamı ilə bilirsiniz, bu yaxınlarda sərəncam imzalanmışdı. Lerik şəhəri bu cür şəhərlərdən biri idi ki, mövcud mənbə heç vaxtı olmayan bir şey idi ki, keçən illəri biz orada ciddi su azalması müşahidə edildi. Ona görə əlavə alternativ su mənbəyi ilə bağlı tikinti işlərinə başlamışıq. Eyni zamanda Tovuz şəhərinin su təchizatında həmin problemlərlə biz üzləşdik ki, burada da alternativ mənbəyin yaradılmasına artıq başlamışıq. Paralel olaraq Şamaxı şəhərində. Şamaxı şəhəri biz son illər müşahidə elədik ki, Pirsaat çayının məcrasındakı, çayaltı məcradakı su həcmi kəskin aşağı düşür. Ona görə orada da bu proses başlayıb, artıq alternativ mənbəyin tikintisinə başlamışıq. Ümumiyyətlə deyim ki, biz son illər çox böyük su mənbələri yaratmışıq və etibarlı su mənbələri yaratmışıq. 30-dan artıq mənbə, hansı ki, bu mənbələrində bayaq biz 50 şəhər dedik, amma 30 mənbə dedikdə elə mənbələrimiz var ki, bir neçə şəhərə xidmət edir. Misal üçün, bizim Şirvan-Muğan magistral xətti bu Kür su mənbəyindən, hansı ki, Bakıya nəql etdiyimiz su mənbəyindən ötürülür, 5 şəhərə əhatə edir. Eyni zamanda 121 kəndə əhatə edəcək və tam dayanıqlı bir mənbədir. Bununla yanaşı küllülü su mənbəyi. Çox böyük su ehtiyatı var həmin ərazidə və biz buradan da yenə 4 şəhərin su təchizatını həyata keçirmişik. Eyni zamanda 48 kəndin artıq onlardan 30-unun suyu verilmişdi. Bir sözlə, biz tək rayon mərkəzlərində deyil, Respublikanın bütün bölgələrində və kəndlərində, qəsəbələrində çalışırıq. Cənab Prezidentin son dəfə xüsusi verdiyi bir tapşırıq var ki, Azərbaycanın bütün yaşayış məntəqələri yerləşdiyi yerdən asılı olmayaraq insanlar yaşayırsa, oradakı su mənbələri müəyyənləşməlidir və insanların suya əl çatanlığı təmin olunmalıdır. Bu istiqamətdə biz artıq bizim Elmi Tədqiqat Layihənin üstü tərəfindən ciddi araşdırmalara başlandıq. Ümumi kəndlərin siyahlaşdırmışıq, yəni əslində bu var idi bizdə. Konkret olaraq sudan daha çox əziyyət çəkən kəndlər müəyyənləşdirilir. Bunların su mənbələri müəyyənləşdirilir. Bilirsiniz, bu texniki cəhətdən də bir xeyli vaxt istəyir və
biz həm də çalışırıq deyə başlamışıq artıq bu işə ki, bütün su mənbələrinin elektron pasportlaşmasını aparaq. Yəni, həm bu mənbələrin yerləşdiyi yer, buradakı su ehtiyatı, buradakı suyun keyfiyyəti, etibarlılığı və gələcəkdə bunun dinamikasına nəzarət etmək, həm keyfiyyət baxımından, həm həcm baxımından. Bu istiqamətdə artıq böyük işlər aparırıq və dediyim kimi, sudan əziyyət çəkən kəndlər siyahlaşdırılıb, bunlarla bağlı tədqiqat işləri aparılır, mənbələr müəyyənləşdirdikdən sonra bunlara tələb olunan maliyyə vəsaiti müəyyənləşir və yəqin ki, cənab prezident belə bir tapşırıq veribdir ki, dövlət proqramı hazırlansın və bu proqram çərçivəsində bu kəndlərin su problemləri həll olunur. Ümumilikdə kəndlərlə bağlı 520 kənddə biz artıq su layihələrini başa çatdırmışıq. Keçən il cənab prezidentin sərəncamla 170 kəndin, 270 min əhalini əhatə edən 170 kəndin su layihəsi başa çatdırılıb. Bu il yenə investisiya proqramından ayrılan vəsait və cənab prezidentin imzaladığı sərəncamla 17 rayonun 45 kəndində su layihələri həyata keçiriləcəkdir. Paralel olaraq mən qeyd etmək istəyirəm ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin xətti ilə 481 kənddə modul tipli qurğular quraşdırılmışdır. Artıq bu qurğuların da istismarı biz həyata keçirdirik və bu da əsasən Kür-Araz ovalığında yerləşən, sudan əziyyət çəkən kəndlərin su təchizatına xidmət edir. Biz və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanaşı, bilirsiniz ki, cənab prezidentin ardıcıl sərəncamları ilə melorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinin xətti ilə də regionlarda artizan quyuları qazılır. Bu artizan quyuları suvarma suyu ilə yanaşı həm də insanların içmə su məsələlərini həll edir, yəni içmə suyu kimi də istifadə olunur. Mümkün deyil ki, mən Qorxmaz müəllimlə söhbət edeyim və suyun keyfiyyəti barədə danışmayaq. Özü də söhbətimizin bu yerində siz bir qurtum su da içdiniz. İndi filtr satan kim? Sosial şəbəkələrdə ay su xlorludu, ay su qumludu deyə paylaşım eləyənlər kim? Amma suyun emalı, ambarlanması və evlərə çatdırılmasına məsul olan bir rəhbər kimi sizin mövqeyinizi bilmək istəyirəm. Bax, indi bu saat su içdiniz, bu krandandı yoxsa şüşədən, butulkadan içdiniz? Yəni, bunu mənbəyə hardandır? Bunu krandan bilmirəm, krandan süzüblər ya şüşədən qoyublar bura. Amma mən onu bilirəm ki, mən tam səmimi bunu deyirəm. Ümumiyyətlə, bu böyük mövzudur, geniş mövzudur. Mən sizə deyim ki, cənab prezident bizim qarşımızda məsələni belə qoymuşdur, konkret olaraq. Fasiləsiz, keyfiyyətli su. Yəni, bu baxımdan biz fasiləsizliyi təmin etmək qədər də keyfiyyəti təmin etmək istiqamətində işlər aparmış. Yəni, bu işlərin həcmi həqiqətən çox böyükdür, aparılan işlərin və qarşıda duran işlərin. Mən bir onu demək istəyirəm ki, biz çox müasir bir laboratoriya dişdik və bu laboratoriya beynəlxalq akreditasiyadan keçib. Beynəlxalq laboratoriyaların, qurumların təmsil olunduğu səriştəlilik proqramına qoşulub bizim bu laboratoriya, hansı ki, bu proqrama qoşulan qurumlar, laboratoriyalar, şirkətlər beynəlxalq aləmdə tanınır. Bir-birinin apardığı analizləri, nəticələri qəbul edir. Bu baxımdan biz bu laboratoriyada bugün 105 növ təhlil apara bilirik. Yəni, biz həm mövcud əlimizdə olan standartlar, həm Dünya Səhiyyə Təşkilatının standartları. Bu standartların hər birini biz riayət etmək üçün işlərimizi qurmuşuq. Və mən sizə deyim ki, bu yaxınlarda biz sadəcə şüşə sularının keyfiyyəti ilə bağlı bir araşdırma apardıq. Araşdırmada bizim şəhərə verdiyimiz sular həmin butulka sularının birinci onluğundaydı. Yəni, elə suyumuz var idi ki, birinci beşlikdə idi. Bu baxımdan demək istəyirəm ki, tamamilə keyfiyyət parametrləri içməyə yararlıdır. Yəni, krandan suyu açıb rahat içmək olar. Birbaşa. Mən bir şeyi burada xüsusi qeyd edim. Müəyyən yerlərdəki biz hələ fasiləsiz rejimə keçməmişik. O su dayandırılıb yenidən verilən zaman bir neçə saniyə dəqiqə məsələsidir ki, o borunun içərisindəki müəyyən biz belə deyək də... Çöküntülər ola bilər. Çöküntü suyun özünün yəni, tərkibindəki... Deyək ki, kalsiumun, flonun oksidləşməsindən əmələ gələn ərp dediyimiz bir şeylər olur ki, ilk başdan bir bulanlıq gəlir.
Bu əslində o çirklənmə bulanlığı deyil, suyun öz tərkibində olan bulanlıqlıqdır, yəni qalıb qurumadan əmələ gələn bir şeydir. O bir neçə dəqiqədən sonra durulandan sonra yenə də tam rahat onu istifadə edə bilərlər. Yəni mən dediyim kimi bu istiqamətdə çox iş görmüşük. Bugün biz Abşeron yarımadasında il ərzində 16.500-dən çox nümunə götürmüşük. Təkcə 17-ci ildə 16.500-dən çox nümunə götürmüşük. 105 parametr üzrə 130 min təhlil aparmış. Yəni, bu nə deməkdir? Biz şəhərin bütün ərazilərinin kör nöqtələr deyirik, yəni suyun dayandığı nöqtələr, ambarlar, daha çox tibbi sahələri, məktəblər, yəni kritik nöqtələr deyirik biz bunları. Yəni, şəhəri tam əhatə etməklə həm şəbəkədə, həm mənbədə, həm nəqildə olan suların biz keyfiyyətini yoxluyuruq. Günbə gün. Bir məqamı mən qeyd eləmək istəyirəm. Bizə gələn həm də şikayətləri biz təhlil edirik. Nədəndir bu şikayətlərin mənbəyi haradır? Mən sizə deyim, burada əsas məqamın biri nədir? Suyun keyfiyyət parametrinin sağlam saxlanması üçün. Təbii ki, biz qəbul etdiyimiz suyu bir mənalı içmə su səviyyəsinə qədər emal edirik. Əgər yeraltı sudur, sonun parametrləri içməyə uyğundursa, burada artıq emaldan keçmir. Sadəcə nəql prosesində biz nəzarətdə saxlayırıq. Burada xlorlamadan söhbət gedir. Yəni, suyun zərərsiz nəql olunması üçün bu dünya təcrübəsidir. Azondan istifadə etmə var, ultrabənövşəyə şualardan istifadə etmə var, amma bu infrastrukturun həcmindən nəql olunan məsafələrdən asılı olaraq tətbiq oluna bilər. Yəni, biz deyək ki, 10 kilometrlərlə, 100 kilometrlərlə su nəql edib bunu azonla, azonlaşdırıb da sağlam çatdırmaq bu mümkün deyil. O, lokal bir yerlərdə bundan istifadə, ultrabənövşəyi və azon zərərsizləşmələrdən istifadə edilir. Amma dünya tibbinin qəbul etdiyi doza var ki, hansı dozada suyu zərərsizləşdirmək üçün xlordan istifadə oluna bilər. Burada bir neçə xlor, qaz xlordan istifadə olunma, maye xlordan istifadə olunur, hipoxloritdən istifadə etmə var. Biz artıq o məsələlərin də üzərində təhlillər aparırıq. Hansı bizim üçün daha əlverişlidir? İnsanların sağlığı üçün hansı daha əlverişlidir? Yəni, bu istiqamətdə təhlillərimiz də var, amma dünya təcrübəsidir ki, dünyanın hər yerində bu suyun xlorlanması prosesi gedir. Yetər ki, biz onu buraxıla bilən hədd çərçivəsində istifadə edək. Yəni, sadəcə suyu insanlara təhlükəsiz çatdırmaq üçün istifadə edək, emal olunmuş suyu. Və ona görə qeyd eləmək istəyirəm ki, biz suyu ünvanlara qədər tam təmiz çatdırırıq. Ambarlarımız ildə bir dəfə yuyulmalıdır və bir mənalı bütün ambarlar ildə bir dəfə, ən azı bir dəfə yuyulur, dezinfeksiya olunur. Su şəbəkələrində baş verən qəzalar zamanı, açıq deyək, əvvəllər buna riayət olunmurdu, heç texnik imkanlar da bəlkə yoxdur 20 il bundan əvvəl. Amma bugün artıq biz burada bütün qəzalardan sonra suyu şəbəkəyə verəndən öncə qəzalı hissədə biz dezinfeksiya işləri aparırıq, xətti yuyandan sonra xəttə yenidən su veririk və yaxud da yeni tikilən xətlər. Bunların hər biri istismardan öncə test olunur, yuyulur, dezinfeksiya olunur, ondan sonra biz şəbəkəyə su veririk. Amma bizə gələn, bayaq qeyd elədim, gələn müraciətlər, şikayətləri biz təhlil edərkən belə bir şeylə rastlaşdıq ki, ən çox şikayətlər gəlirdi bizim MTK-lardan, kooperativ binalardan. Dostlar zəng vururdu, vətəndaşlar müraciət edirdi və biz bunları təhlil edəndə neynədik? Bizim həmin MTK-nın ambarına verilən suların nümunə götürdük, biz də onun çıxışından. Tam fərqli göstəricilər. Xüsusilə burada çirklənmə qum dənəciyinə şikayət edirdi insanlar və məlum oldu ki, bu ambarların bəzilərində, ambarlar uzun müddətli yuyulmur, təmizlənmir, nəticə itibarilə, amma ad bizimdir ki, bizim suyumuz təmiz deyil. Ondan sonra biz Səhiyyə Nazirliyi ilə danışıqlar apardıq və bərabər o MTK-lara müraciətlər edirdik, onlara bir marifləndirmə iş apardıq, tövsiyələr verdik ki, bunlar ciddi şəkildə ildə bir dəfə təmizlənməsi, dezinfeksiya olunması təmin olunsun. Bəzi hallarda insanlar, belə deyək, hələ də psixoloji olaraq inanmırlar ki, su fasiləsiz gələ bilər deyə öz ehtiyat su çənlərindən istifadə edirlər. O çənlərin özündə də yuma təmizləmə işləri normativlərə uyğun həyata keçirilmir. Belə olan halda
Həmin insanlar sanır ki, bizim şəhərə verdiyimiz suyun keyfiyyətində problemlər. Ona görə biz çalışdıq bir zaman Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə Bakışəhər İcra Hakimiyyətinin, rayon icra hakimiyyətlərinin nümayəndələrinin binaların damlarındakı çənlərin bir çox yerdə biz sökməyə nail olduq. Çünki bu həm şəhərin memarlığını pozurdu, həm də insanlar özü bilmədən onların sağlamlığına zərər vururdu. Bu baxımdan demək istəyirəm, həm Abşeron yarımadasında, həm regionlarda, mən misal üçün bayaq biz alternativ su mənbələrindən danışdıq, mən sizə başqa bir məsələni deyim. Bizim Qobustan şəhərinin su təchizatı layihəsini həyata keçirmişdi, uzun illərdə quyular işləyirdi. Amma biz quyuların dinamikasına baxanda gördük ki, tədricən suyun codlaşması yüksəlir. Yəni, artıq o buraxıla bilən həddi keçə bilər. Ona görə biz o layihə əlavə etdik, cənab prezidentin sərəncamı ilə orada biz təmizləyici qurğu dikdik. Əksosmos qurğusu qoyduq ki, suyun codluğunu normal həddə sağlamaqla insanlara verə bilək. Eyni hadisə bugün biz Aqstafada rastlaşmışıq. Artıq Aqstafada bu layihələr 2014-cü ildə başa çatıb şəhərə verilən suyun keyfiyyət parametrlərində biz codluğun yüksəldiyini müşahidə edirik. Ona görə də hal-hazırda cənab prezidentin imzaladığı sərəncamdan ora 4 milyon vəsait ayrılıb və 4 milyon 600 səhvimiz orada layihə işlərinə başlayıb. Yəni, biz çalışacaq ki, yaxın, yəni bu il ərzində o hadisəni də qarşılaya bilək. Yəni, suyun keyfiyyət problemini insanlara zərər vurmasının qarşısını almaq üçün onu normal şəkildə insanlara çatdıra bilək. Eyni zamanda dediyim kimi, biz mərkəzi laboratoriyanı yaradandan sonra hədəf götürmüşdü, çünki cənab prezidentin tapşırığı buydu ki, fasiləsiz və keyfiyyətli su. Biz ona görə hətta biz xidmət etmədiyimiz elə kəndlər var ki, onlar özlərinin təbii bulaqları var, insanlar su ilə özləri, öz su məsələsini həll edir. Həmin ünvanlara qədər biz artıq səyyar laboratoriyalarımız var. Yəni, hədəf qoymuşuq ki, hər bir yaşayış məntəqəsindəki içilən sular yoxlanılsın və pasportlaşdırılsın, bayaq da qeyd elədim. Bunun üçün biz regional laboratoriyalar yaradırıq, artıq o proses başlayıb, onların texniki bazasının formalaşdırılması, kadrlarının dəstləşdirilməsi və lazım avadanlıqlarla komplektləşdirilməsi bu proses gedir və biz yaxın dövrdə, bilirsiniz, regionda 4000-dən artıq kənd var ki, bunların hamısını nəzarət eləmək biraz da vaxt aparır, həm texniki bazanın qurulması, kadr potensial, amma biz dediyim kimi, bütün bu mənbələrin hər birinin pasportlaşmasına nail olacaq və bu istiqamətdə böyük işlər gedir. Və nəhayət onu nəyi demək istəyirdim ki, bugün şəhərə verilən suyu vətəndaşlar çox rahat içə bilərlər. Çox rahat içə bilərlər. Dediniz, Qobustanda belə bir problemlə rastlaşmışdınız, sonra Ağstafada belə bir problemlə bugünə rastlaşırıq. Səbəb nədir? Bu codlaşma nə ilə bağlıdır? Su ehtiyatları azalması ilə bağlıdır? Yox, yoxsa doğrusu biraz bilavasitə mən o... Yəni ki, bizim başqa rayonlarımızda bir problem yarana bilərmi? Yox, bu suyun codlaşması o yəqin laydakı suyun, yəni laydakı, belə deyək də, quruluşla bağlıdır. Oradakı layın tərkibindəki, bilməyəm, kimyavi maddələrlə, filan, minerallarla bağlı olan məsələdir. Yəni, misal üçün, Abşeron yarımadasında bəzən quyular qazırlar, normal su çıxır, içməyə yaxın. Tədricən, mən yadımdadır, biz Zirədə su quyuları var idi ki, Pirallah qəsəbəsinə su verirdi oradan və mən neft şirkətində işləyəndə həmin ərazidə quyular tədricən duzlaşmaya gedirdi. Yəni, bu bir prosesdir, təbii, mən onun elmi tərəflərini izah eləyə bilməyəcəm, amma biz əralda biz bunu müşahidə edirik. Çünki dediyimiz kimi, əgər sonradan əlavə vəsait tələb olunursa o problemin qarşılığını vermək üçün, deməli, bu problemi öyrənmək, onun qabağını monitoring xidmətləri ilə almaq, ən azı müəyyənləşdirmək lazımdır ki, gələcəkdə bir problemin qarşılığında biz hazır olaq da. Sudursa şəffaf olmalıdır da bu. Bəli. Elektronik xidmətlərin tətbiqi məmurlarla canlı təması demək olar ki, aradan qaldırıb. Və mən bildiyim qədər asan xidmətin də burada böyük rolu var. Siz bir rəhbər olaraq su zonasındakı həm rəmzi, həm bir başa mənasında şəffaflıqdan razısınızmı? Sizi qane edirmi mövcud vəziyyət? Mən açıq deyim, mövcud vəziyyət məni tam qane etmir. Çünki biz neçə ki hələ o məmur insanlar, biz məmur dedikdə bizim işçilərimizlə, abonentlərimiz arasında künsiyyətləri neçə ki mümkün tam minimuma indirməmişik, negativ hallar baş verir. Biz bunlara da qarşı çox ciddi nəzarət edirik.
Yəni mən sizə bir şey deyim, bu indi gəldi həmin o məsələyə ki, biz bu gün bizim bütün müfəttişlərin əlində olan əl terminalları ilə biz onları izləyirik. Hansı ünvandadılar, sayğac oxudular, oxumadılar, birini buraxdılar başqasına keçdilər və s. Yəni buna qədər biz çalışırıq ki, o vətən abonentlərimizi razı salmaq üçün tam bir şəffaf mühit yaradaq. Eyni zamanda burada cənab prezidentin sərəncamlarına uyğun olaraq şəffaflığın təmin olunması üçün biz elektron xidmətləri dövriyə buraxmağa başladıq. Keçən il 11 elektron xidmətimiz fəaliyyət göstərirdi. Və bu il artıq əlavə 5 elektron xidməti dövriyə buraxacaq. Mən yeri gəlmişkən deyim ki, dövlət qurumları arasında elektron xidmətlərdən istifadə edirik, biz 5-ci yerdəyik. Və artıq bu il o 5 elektron xidmətdən birini buraxmışıq. Yəni, artıq insanlar bundan faydalana bilər. Bunun mən istəyərdim, elə deyim, bu nədən ibarətdir? Bizim ən çox rastlaşdığımız problem bu idi ki, biz gedirdik, vətəndaşlar qapını açmırdı. Yəni, biz məcburən bunların sayğacını oxumalıyıq. Hələ köhnə Sovetlər dövründən tikilən binaların böyük əksəriyyətində sayğaclar binanın şaxtasını, yəni biz mənzilə daxil olmalıyıq. Amma vətəndaşlar bu və ya digər səbəbdən qapını açmırdı. Və bu çox kütləvi bir haldır. Və yaxud da həyat evlərində. Bugün biz bununla, bu xidmətlə nə dedik? Vətəndaş həmin sayğacı öz telefonunu çəkə bilər, elektron olaraq bizə göndərə bilər. Biz oradakı sayğac göstəricisini oxuya bilərik. Və ödəniş üçün biz çox münbit şərait yaratmışıq. Elektron ödəniş həyata keçirə bilərlər. Müxtəlif cür ödəniş terminalları var. Yəni, bütövlükdə biz vətəndaşlara, abonentlərə bunu dəfələrlə məlumat vermişik ki, Azərsu əməkdaşları heç bir halda, heç bir məqsədə, heç bir səbəbdən sizdən nəqdi pul istəyə bilməz. Çünki Azərsuya ödəniləsi bütün vəsaitlər Azərsunun hesabına ödənilməlidir. Bunun üçün də ölkəmizdə çox münbit şərait var. Müxtəlif cür ödəniş terminalları var. Elektron ödəniş üçün şərait yaratmışıq. Hətta xarici ölkədən belə insanlar çox rahatlıqla bizə müraciət edir. Borcunu öyrənir, pulunu ödəyir. Yəni, tam bu şəffaflıq üçün bu mühiti biz yaratmağa çalışmışıq və davam etdiririk. Və mən onu bilirəm ki, bu işdə bizə asan xidmət, asan kommunal çox dəstək olur. Yəni, onların fəaliyyəti bizim üçün də çox faydalıdır. Və biz də çalışırıq ki, bütövlükdə bu ünsiyyətləri, abonentlərlə bizim müfəttişlərin, işçilərin ünsiyyətlərini, o belə deyək də vətəndaşlara problem gətirən ünsiyyətləri minimuma indirək. Bu istiqamətdə dediyim kimi biz bu işləri etdiyimiz 12 elektron xidmətimiz artıq fəaliyyətdədir. Əlavə 4 elektron xidmətimiz də dövrüyə buraxılacaqdır bu il ərzində. Ümumilikdə 146 min elektron müraciət daxil olub bizə. Yəni, 4 ay ərzində 25 min asan xidmət və asan kommunala müraciət olub, 146 min isə bizim elektron xidmətindən Azərsu müraciət daxil olub. Çox istərdim ki, bu söhbətdən sonra bir neçə dəqiqəliyə özümüzü su deyib gözlərini göyə, bulud növbəsinə tikən cadar-cadar olmuş, genetik tələbdən çox susuzluqdan qaralmış insanların, lap elə Somali sakinlərinin yerinə qoyaq. Ondan sonra dövlətə sağ ol deyib deməmək isə hər kəsin öz vicdanına buraxıram. Salamat qalın.